Ən çox istəyib amma eləyə bilmədiyin şey nədir? Universiteti yandırmaq. Niyə bunu istəyirsiniz ki? Hə, niyə? Bir dəqiqə. Hə, deməli uzun olsa olar, biraz çox danışacağam. Mən səhər dərsə getmişəm, 2 gündür gedəmirdim, yatıb qalmışdım. Və getmişəm müəllimin mühazirəsi, mənə dediyi sözün olsa yaxşı, dəftərin yox, niyə gəlmisən? Çay içməyə gəlmişəm, neyiniyim bu universiteti mən? Universiteti yandırmaq. Sizə nə verəcək bu? Nə, yandırmaq? Oturub isimlərəm ən azından elə bir universitetdə. Soyuqdur hava. Ən çox istəyirəm elə bilmədiyim şey. Çox istədiyim bir şey olmamı eləmişəm. Nə? Bir şey yoxdur. Yəni, Yaponiyada təhsillə bağlı çox arzum var idi. Ona nail oldum. Ən çox istədiyim şey o idi. Bəs başqa yəni, arzularınız olub ki, istəmişsiniz amma eləyə bilməmişsiniz? Əlbəttə olub. İxtisasıma uyğun iş tapmaq istəmişəm, tapa bilməmişəm. Dünyanı səyahət eləmək istəyirəm, Norveçə getmək. Başqa istəyib eləyə bilmədiyiniz şeylər var? Başqa istəyib eləmədiyim şeylər, məsələn, universitet həyatında daha güclü yerə girmək istəyirəm, amma məsələn, ən ehtiyacım şeylərə görə girə bilmədim, biraz tənbəlliyimə görə. Və yaxud da həyatda əsasən xaricə getmək zarı istəyirəm çoxdan. Nəyə görə? Yaşayışa görə, məsələn, Azərbaycanda həm əhalisinin, bəzi insanların xasiyyətləri. Uyğun gəlmirdi, istəməm, sevmirəm o qədərdir. Yaşamaq üçün uyğun deyil sizə? Gözəl şəhərdir, amma məncə mənə görə deyil. Pul qazanmaqdır, ailənin uşağını saxlamaqdır. Bunların hamısı pul qazanmağın başında ancaq. Ayrı cür mümkün deyil. Məktəbdə oxumaqdır, gələk uşaq oxuya, kitab alasan, ondan sonra çörəyin verəsən, ondan paltarını alasan, hamısı da bahadır. Sizə bunların heç birini bacarmamışsınız? Başara bilmirik də, başara bilmirik maaşına. Nəyə görə başara bilmirik? Maaşdır. Az verirlər. Ədə gecə yal ver eləyəsən, ya bir şeylə elə səfi-səfi işlərlə məşğul olasan ki, pul olasan. Ya da oturub rüşvətdən zaddan alasan. Mərkəzi bank var, yəni milyarder olun. Yəni o qədər milyarder olun ki, Putinə gedim təklif edeyim ki, Moskva satma. Çox pulum olsun da. Yəni makardan zaddan, pekadan zaddan alım, oranın şüşələrini sındırım, Mərkəzi bankı. Yəni pulun zadını yarmaq üçün yox, ancaq şüşələrini sındırım. Bu sizə nə verəcək? Heç də verməyəcək, yəni kayfımı olan sındıracam da, təşkil. Mən çox şey istəmişəm eləyəm. Məsələn? Məsələn, istəmişəm ki, pulum olsun, istəmişəm yaxşı yaşayam. Də belə, nətər deyim sağa. Də normal. Yəni, indi yaxşı yaşamırsınız? Yaxşı yaşayıram, yəni pulum olsa daha yaxşı yaşayaram. Valla, bu yaxınlarda senaryo yazmaq istəyim, yaza bilmirəm. Yazıram, bəyənmirlər. Elə bu. Çünki işim budur deyənə. Əlimdən gələn edəm, yazma edeyim. Yazıram, bəyənmirlər qardaşım. Ürəyimdən keçənləri şeir kimi yazmaq. Yəni, istəmişəm kəmşə ürəyimdən keçənləri tam bir şeir kimi yazırım. Ya, nə bilim, kiçik bir hekayə kimi. Amma bacarmamışam. Ürəyinizdən keçənləri demək istəyəcək. Ürəyimdən keçənləri. Ürəyimdə qalsın, ən yaxşısı. İndilik Avropaya çıxmaq. Ən çox bunu istəyir. Ən çox bunu istəmişsiniz. Hal-hazırda onu istəyirəm. Başqa bəs? Başqa? Ən çox Harry Potter aləmində olmaq istəmişəm, amma olmayıb. Çox istəyib də əldə edəmədiyim şey. Henüz Fransaya gidəmədim. Yəni, buraya gələ bildim. Yəni, dünyanın çoxu yerinə gitmək istəyirəm. Yavaş-yavaş, ilərdə əldə edəcəm inşallah. Nə bilim? Topazdan pul tutmaq. Başqa? Başqa? Başqa bilmirəm. İstəyiniz yalnız budur? İstəyim çoxdur. Məsələn? Nə bilim, var olmaq. Amma eləyə bilmirəm. Valla, ən çox istədiyim çox şey var. İntası hələci yerinə yetirmək indi gedirəm. Məsələn, nə? Adam var onu döyməyə. Ən çox istəyib eləyə bilmədim ki, Sevda xala. Sevda xala kimdir? Sevda xala var idi, onu istəyirdim, eləyə bilmədim yəni. Ən çox istədiyim şey olub, prosto eləyə bilməmişəm. Kimdir Sevda xala? Sevda xala qonşudur. Onu istəyirdim, eləyə bilmədim.